Hər vaxtınız xeyir olsun dostlar. Mənə demək olar ki, ən çox gələn sualdan biri budur ki, ingilis dilində səviyyələri hansı müddətə bitirmək olar? Xatırlayırsınızsa, əgər son canlı yayımlarıma qoşulan dostlardan, mən bir dəfə canlı yayımların birində kompüterimdən Cambridge Universitetinin saytını açıb, sizə oradan hər ingilis dili səviyyəsini neçə müddətə bitirmək olar? O barədə konkret olaraq bir data, informasiya göstərdim. Amma bugün istəyirəm ki, bunu bir video xülasiyyə şəklində çəkim və səhifəmizdə qalsın ki, bundan sonra da müraciət edən insanlar asanlıqla buradan ayırt edə bilsinlər ki, əslində ingilis dilindən bir səviyyəsi neçə müddətə bitməlidir, lakin bizə deyilən, daha doğrusu doğru bilinən yanlışlar hansıdır. Dostlar, bu günləri sir deyil ki, siz əksər kurslara müraciət edəndə orada sizə belə bir vədlər verilir ki, bir səviyyə bir aya bitəcək, bir səviyyə ən yaxşı halda iki aya bitəcək deyirlər. Amma biz bilirik ki, kurs sistemində dərslər əsasən bir həftə ərzində 3 dərs olaraq keçirilir və bu da toplamda həftə ərzində saat yarımdan keçdiyi halda 4 saat yarım edir. Aya isə maksimum 18 saatlıq bir dövrə əhatə edir. 2 aya vəd edən dil mərkəzləri isə bunu maksimum 36 saat içərisində görməyə çalışırlar. Amma həqiqətən də 36 saata bir səviyyə qutarmaq olarmı? Gəlin, baxaq, Cambridge Universiteti nə deyir, dostlar? Burada görə bilərsiniz ki, siz Cambridge standartlarında hər bir səviyyənin bitməsi əslində aylara görə deyil, saatlara görə bölünüb, dostlar. Biz burada görürük ki, beginner səviyyəsi, yəni ilk səviyyəni bitirmək üçün sıfırdan başlayan bir tələbə ən azından 90-100 saatlıq bir çalışma eləməlidir. İkinci səviyyə, elementary səviyyəsini bitirmək üçün isə sıfırdan başlayan tələbə ən azından 180-200 saat civarında bir çalışma eləməlidir. Üçüncü səviyyə olan pre-intermediate səviyyəsini bitirmək üçün bizə lazım olan zaman müddəti ən azından 350 saat və 400 saat arasında bir vaxtdır. Növbəti intermediate səviyyəsi isə dostlar, nə az da çox bizə 500-600 saata başa gəlir. Ondan sonra isə daha yüksək səviyyələr, upper intermediate səviyyəsi ki, burada bizə 700-800 saat lazımdır. Və nəhayət ən son səviyyə deyək ki, advanced proficiency gedir, o artıq 1000 saatdan yuxarı bizə zaman alacaq, dostlar. Ona görə də mən burada demək istəyirəm ki, bəli, yəni dil mərkəzlərinə təbii ki, müraciət eləmək olar. Lakin biz bunu başa düşməliyik ki, yalnızca dil mərkəzində, o bir ay ərzində keçəcəyimiz 18 saat heç bir halda bizə bəs eləmir, dostlar. O 18 saatlıq dərslər bizə alın. Yanında da bilməlisiniz ki, 100 çıxılsın 18, yəni 82 saatda siz self-study şəklində eləməlisiniz. Yəni özünüz çalışmalısınız. Eləcə də digər səviyyələr, dostlar. Məsələn, intermediate səviyyəsi, biz görürük ki, cədvəldə 500-600 saat vaxt alır. Lakin əksər dil mərkəzlərində bizə vəd olunan vaxt, deyək ki, ən yaxşı halda 8 aydır. Lakin hər ayda 18 saat və bunu 8 aya vuranda biz görürük ki, bu 500-600 saat etmir. Ona görə mütləq şəkildə, dostlar, bizim sadəcə dil mərkəzlərində keçirdiyimiz vaxt işin demək olar ki, 1/4-1/5 hissəsidir. Onu doldurmaq üçün siz mütləq şəkildə self-study ilə məşğul olmalısınız. Hər birinizə olar. Sağ olun.